Salam, iqtisadiyyat xəbəri ilə tanış olun. Ölkənin aparıcı bankları bir-birinin ardınca filialların sayını azaltmağa başlayıb. Hətta bank olmayan kredit təşkilatlarından da filiallarını bağlayanlar var. Maliyyə təşkilatları bu addımlarını idarə etmənin optimallaşdırılması, kiçik şöbələrin böyüklərə birləşdirilməsi və s. səbəblərlə izah edirlər. Bir sözlə, əsas məsələ bankların gəlirlərinin azalmasıdır. Hesab olunur ki, filialların azaldılması və işçilərin ixtisarı davam edəcək. Hətta bankların xidmətlərinə azaltması gözlənilir. Filialların sayının azalmasının müştərilərin narahatlığına səbəb olmaması üçün bankların elektron bankçılıq xidmətlərinin inkişaf etdirməsi zəruri sayılır. Yəni, vətəndaş yaşadığı ərazidə müştərisi olduğu bankın filialını tapmasa, internetdə onun xidmətindən yararlana bilsin.